Mən bugün bu barədə açıq danışmaq istəyirəm. Sir deyil ki, 20-ci əsrdə Azərbaycan torpaqları hissə-hissə Ermənistana verilmişdir. 1918-ci ildə Azərbaycan Demokratik Respublikası yaranandan bir gün sonra əfsuslar olsun ki, İrəvan şəhəri Ermənistana verildi. Halbuki bunun heç bir əsası yox idi. Bu qədim Azərbaycan şəhəridir, Azərbaycan xalqı əsrlər boyu orada yaşayıb və İrəvanın tarixi, yəni bugün silinməkdə olan tarixi görkəmi Azərbaycan memarlıq abidəsinin mövcudluğunu, çox əsrlik mövcudluğunu təsdiqləyir. Və İrəvan o şəhərlərdəndir ki, sanki orada köhnə şəhər yoxdur. Sadəcə olaraq o Azərbaycan şəhəri olub, o da sökülüb, dağılıb. O qərara gəldikdə isə mən hesab edirəm və yəqin ki, hamı mənimlə razılaşar. O, böyük bir tarixi cinayət idi. Səhv yox, cinayət. Birincisi, İrəvanda o vaxt yaşayan Azərbaycanlardan soruşulmadı. İkincisi, nə qaça-qaça idi, hara tələsirdi. Yəni, 28 mayda Respublika elan oldu, 29 mayda İrəvan Ermənistana verilir. Onun da izahatı heç bir məntiqə sığmır ki, bunu verməklə Ermənistan Azərbaycana qarşı ərazi iddialarından əl çəkir. Əl çəkdi mi? Yox. Daha da azğınlaşdı. İrəvandan olan nümayəndələrin o vaxt Azərbaycan Xalq Cümhuriyyətində təmsil olunmuş nümayəndələrin etirazı nəzərə alınmadı. Yəni, böyük tarixi cinayət idi o. Və o bir başlanğıc idi. 20-ci ilin aprelində sovetləşmədən sonra noyabr ayında artıq sovet hökuməti Qərbi Zəngəzurun böyük hissəsini Azərbaycandan qoparıb Ermənistana vermişdi. Bu da tarixi faktdır. Xəritələr var. 20-ci əsrin əvvəlinin xəritələri var. Azərbaycan Xalq Cümhuriyyətinin xəritəsi var. Və orada Zəngəzur, şərqi, qərbi yoxdur. Bütün Zəngəzur Azərbaycan ərazisidir. Və bu, Sovet dövründə baş verir. Belə torpaq hədiyələri illər keçdikcə davam edirdi. Sonuncu torpaq hədiyəsi 1969-cu ilin may ayında edilmişdir. O vaxta qədər hissə isə bizim torpaqlarımız Ermənistana verilirdi və təxminən 100 min kvadrat kilometrdən Azərbaycan Xalq Cümhuriyyətinin mən ərazisini nəzərdə tuturam, 86, tam 16 min kvadrat kilometrə düşdü. Heydər Əliyev 1969-cu ilin iyul ayında rəhbər seçiləndən sonra artıq bu torpaq hədiyələri bu proses dayandı.